Qəbələnin Vəndam qəsəbəsində polisin yeni yetməyə şiddət göstərdiyi anı əks etdirən görüntülər yayılıb. Sosial şəbəkələrdə yayılan videoda polis əməkdaşının yeni yetmə oğlanı döydüyü görünür. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə bildirilib ki, Ağayev sərxoş vəziyyətdə avtomobil idarə edərək ictimai yerdə təhlükəli vəziyyət yaradıb. Saxlanılan zaman onunla birlikdə yaxın qohumları və yanlarında olan yetkinliyi yaşına çatmayan şəxs polis əməkdaşlarına müqavimət göstərib. Daşla xəsarət yetirməyə və xidməti avtomobilə zərər vurmağa cəhd ediblər. Fakta görə cinayət işi qaldırılıb və 2 nəfər həbs edilib. Eyni zamanda yetkinlik yaşına çatmayan şəxsə qarşı səlahiyyət həddini aşan polis əməkdaşı barəsində xidməti yoxlama aparılaraq daxili işlər orqanlarından xaric edilib.